Rəhbərə kəpəklənən Dəmirov xəstəliyi insanlar arasında ən geniş yayılmış göbələk xəstəliyidir. Rəhbərə kəpəklənən Dəmirov xəstəliyi daha çox gənclər arasında yayılmışdır. Bədənin istənilən nahiyəsində müxtəlif rənglərdə, açıq qəhvəyi, tünd qəhvə rənglərdə, hətta çəhrayı rəngi müxtəlif tonlarında yayılmış dəri xəstəliyidir. Rəhbərə kəpəklənən Dəmirov xəstəliyi mütləq müalicə olunmalıdır. Çünki müalicə olunmadığı təqdirdə bütün bədənə yayıla bilər. Bu həm bir kosmetoloji defekt yaradır və gələcəkdə artdığı təqdirdə müalicəyə çətin tabi olur.